Son vaxtlar Ermənistan ordusuna baş verən hallarda ən əsas məqam Ermənistan Müdafiə Naziri Seyran Ohanyanın davranışının dəyişməsidir. Erməni xalqı kriminala meyillidir. Kriminal avtoritetlərin erməni xalqı içərisindəki nüfusu həmişə digər kateqoriyadan olan tanınmış şəxslərin nüfuzunu üstələyib. Bunu bugün Siyasi İnnovasiya və Texnologiya Mərkəzinin direktoru politolog Mübariz Əhmədoğlu Qarabağ saatı mövzusunda keçirdiyi briefingdə deyib. Politologun sözlərinə görə, Ermənistanın siyasi prosesləri indinin özündə də məhəllə kriminal avtoritetləri vasitəsilə idarə olunur. Şəhərlərdə hər hansı küçənin, rayonlarda isə hər hansı kəndin seçki zamanı necə səs verəcəyini yalnız kriminal avtoritetlər müəyyənləşdirir. Ermənistanın uğursuz zolaqlı olmasının əsas səbəbi onun özü-özü üçün yaratdığı Dağlıq Qarabağ problemidir. Nə qədər ki, Ermənistan Dünya erməndi, qabağında qüvvət görməmişdi, işləri uğurla getdi. Bir dövrdən sonra uğurlu fəaliyyətləri dayandı, amma imitasiya ilə vəziyyətlərini saxlaya bildilər, sifətlərinə şapala vurmaqla sifətlərin görümüzü göstərə bildilər. Amma indi tamam uğursuz olandı. Qabaqlarında qüvvə var. Təkcə Ermənistanın yox, ümumilikdə dünya erməniliyin qarşısında dayanan Azərbaycandır. Azərbaycanın rəhbərliyidir. Azərbaycanın prezidentidir. Azərbaycan uğur zolağındadır. Mübariz Əhmədoğlu bildirib ki, Angela Merkel ilə Fransua Hollande'ın enerjisi Ukrayna qazanını söndürməyə kifayət edibsə, bu Dağlıq Qarabağ münaqişəsini həll etmək üçün çox bəsdir. Dağlıq Qarabağ tənzimlənməsində ortada hazır sənəd var. ATƏT Minsk qrupunun həmsədr ölkə prezidentlərinin İtaliyanın Akvil şəhərində 2009-cu ilin iyulun 10-da imzaladığı sənəd ABŞ prezidentinin mətbuat xidməti tərəfindən model prinsiplərinin yenilənmiş variantı adı ilə yayıldı. Bu sənədi intensionallaşdırmaqla onun sülh müqaviləsi formasına salmaq mümkündür. Əgər o iki adamın Ukrayna prosesində, Ukrayna probleminin həllində sülh yaratmağa gücü çatdısa, demək bu iki liderin gücü Dağlıq Qarabağ münaqişəsini tənzimləmək üçün qat-qata artırdı. Qat-qata bəs edəcək. Ukraynada heç kəs hal-hazırda Ukrayna probleminin həllinə məşğul olmaq istəmir. Çünki Ukrayna problemi dünyanın qlobal geosiyasi dəyişikliklərinə təkan vermək üçün nəzərdədir. Ceyhun Rasimoğlu, İslam Əhmədov, SƏS TV.